Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bugünkü xəbərlər yayımı yayımdadır. Artıq bir neçə ilə yaxındır ki, bütün Parkovşiklar... Hazırda bütün dünya şok yaşayır. Artıq neçə milyona yaxın maşın öz yerini tapa bilmir. Halbuki həmin o insan onlara öz yerini göstərə bilərdi. Yaşayaq görək necə deyiblər. Baxaq görək bu işlərin axırı necə olacaq. Sizinlə mən Rəcəb Əlixanov. Yaxındır ki, dünyada Parkovşiklər istifa verir. Yaxındır ki, avtoqəzaların sayı hesabı bitmir ki, bitmir. Görəsən, həmin o baş qəhrəman öz yerini bu dünyada göstərəcəkmi, yoxsa yox? Daha ətraflı alaylarda. İşə geri dönməlisən. Mən ucə neçə ildir ki, o işin başını bıraxmışam. Bir də məni narahat eləmə. Xalqın sənə ehtiyacı var. Əziz tamaşaçılar, hal-hazırda çox xoşbəxtəm, hal-hazırda bütün dünyanın gözlədiyi həmin o an yetişdi. Artıq çox az bir saniyələr qalıb ki, bizim baş qəhrəmanımızın, valla çox kövrəyim hal-hazırda, hal-hazırda ilk maşı da parkovka yeri göstəriləcək. Çəkin, çəkin o qadar, tarix anı. Qardaş, maşını arda saxlayayım, bir yer göstərəyim. Polnu qurber qabağa.